Tehranda Həmas Hərəkatının siyasi bürosunun rəhbəri İsmail Haniyə ilə vida mərasimi keçirilir. Tehran Universitetində təşkil olunan mərasimdə Haniyənin cənazə namazını İranın ali lideri Əli Xameneyi qılıb, daha sonra mərasim Azadi Meydanda davam etdiriləcək. Tehrandakı vida mərasimi bitdikdən sonra cənazə təyyarə ilə Qətərin paytaxtı Dohaya aparılacaq. Sabah Qətərdə ayrıca mərasim keçiriləcək. Dəfn isə Qətərdə cümə namazından sonra ictimaiyyətin iştirakı ilə keçiriləcək. Qeyd edək ki, İsmail Haniyə ötən gün İran prezidenti Məsud Pezeşkiyanın and içmə mərasimi üçün gəldiyi Tehranda iqamətgahına endirilən zərbələr nəticəsində həyatını itirib. BMT Təhlükəsizlik Şurası İsmail Haniyənin ölümü ilə bağlı bu gün axşam saatlarında toplanacaq.